Uşaq Ədəbiyyatı Kongresində də müzakirə olunur. Azərbaycanda uşaq ədəbiyyatı sahəsində çatışmazlıqlar var. Rus dilində olan uşaq ədəbiyyatı hələ də Azərbaycan dilində olan ədəbiyyatları üstələyir. Yalnız son illər bu sahədə müəyyən addımlar atılmağa başlanılıb. Sahədə çox ciddi sıxıntı var idi. Ancaq ötən müddət ərzində ölkə rəhbərliyinin diqqəti və qayğısı nəticəsində yeni Azərbaycan əlifbası ilə çap olunmuş dərslik, dərs vəsaiti və ədəbiyyat artıq mən hesab edirəm ki, kifayət qədərdir. Xüsusən uşaq ədəbiyyatı, uşaqlar üçün vəsaitlər bugün həm məktəblərin kitabxanasında, həm kitab mağazalarında və bütövlükdə kitabxanalarda mən düşünürəm ki, kifayət qədər var. Bakıda keçirilən 2-ci Beynəlxalq Türk Xalqları Uşaq Ədəbiyyatı Kongresində də uşaq ədəbiyyatı sahəsindəki mövcud problemlər müzakirə olundu. Onların aradan qaldırılması istiqamətində səylərin birləşdirilməsinin vacibliyi vurğulandı. Çocuk edebiyatı üzerine yapılan üretimlerin hepsini çocuk edebiyatı türüne dahil edebilir miyiz? Bu bence en büyük sorun olarak gündeme geliyor. Yani işte bir hikayede ya da bir şiirde karakterin veya hitap edilen kişinin çocuk olması sadece bu üretimin çocuk edebiyatı sayılması için yeterli mi? Veya dilinin sade olarak yazılması sadece çocuk edebiyatı sayılabilmesi için yeterli mi? Ya da bu kriterlerin hepsinin bir arada olması gerekir? Çocuk bir milletin geleceğidir. Dolayısıyla çocuk edebiyatının ayrı bir ana bilim dalı olarak görülmesi yönünde bir adımın atılması gerektiğini düşünüyorum. Bu tür kongrelerin, simpozyumların, işte konferansların daha fazla düzenlenmesi gerektiğini düşünüyorum. İkinci Beynəlxalq Türk Xalqları Uşaq Ədəbiyyatı Kongresi 2 gün davam edəcək. Kongresə dünyanın 9 ölkəsindən 58 universitetin təmsilçiləri, uşaq ədəbiyyatı yazarları və şairlər qatıldılar. Teymur Mərdənoğlu, Zaur Bayramov, Lider TV.